Salam əziz MİQE və sertifikasiyaya hazırlaşan müəllimlər, hamınız üçün xeyirli uğurlu olsun. Mən bugün sizə kurikulum üzrə qəbul tipli qarışıq sınaq izah verəcəm. Zəhmət olmasa kanalımıza abunə olub, videoları bəyənib şərh yazmağı unutmayasınız. Əvvəlcədən təşəkkürlər. Vaxt itirmədən başlayaq suallara. Birinci sualda deyir ki, səhv fikirlərin sayını müəyyən edin. Yəni, neçəsi səhvdir? Sayını istəyir, rəqəmini istəmir ki, neçəncisi yanlışdır. Sayını istəyir, gəlin baxaq. Scaffolding differensial yanaşmanın daxilində yer alan prosesdir. Əksinə, differensial yanaşma scaffoldingin daxilində yer alır. Ona görə bir yanlışımız budur. Ondan sonra məlumat almaq valideynin hüququdur. Bəli, doğru yanaşmadır. Məlumat almaq valideynin hüququdur və məlumatlandırılmaq isə müəllimin vəzifəsidir. Ona görə burada cavabımız 2 doğru olur. Şahid olduğun hadisələrdə nümunə gətirmək. Şahid olduğun hadisələrdə nümunə gətirəmsə, bu fən üstü inteqrasiyadır. Ona görə yanlışdır. Deməli, hələ ki, 2 dənə yanlışımız var. Biri 1-dir, biri də 3-dür. Sonra məlumatlandırılmaq müəllimin vəzifəsidir. Doğrudur. Məlumat almaq valideynin hüququdur. Məlumatlandırılmaq müəllimin vəzifəsidir. Bu da doğrudur. Məzmun xətti hər fənnin şagirddə formalaşdıra biləcəyi bacarıqlar üzrə müəyyənləşir. Doğrudur. Hər bir, çünki fənnin özünün məzmun xəttləri var və o bilik bacarıqlar şagirddə formalaşmalıdır. Doğrudur. Təqdimata nə qədər vaxt sərf etdiyini qeyd etmək özünün monitorinqa aiddir. Yəni ki, nə qədər vaxt sərf eləməliyəm, orada artıq sən özün-özünü tənzimləyirsən, özün-özünü yoxlamış olursan. 6-da doğrudur, gündəlik hədəflər qoymaq özünü tənzimləmədədir, amma hədəfə çatıb çatmadığını müəyyən etmək özünü qiymətləndirmədədir. Ona görə 6, 7, 8 də doğrudur. Təhsil pilləsi, bəli, orta sözü başda gəlirsə pillədir, orta sözü ortada gəlsə səviyyə olardır. Orta ixtisas da pillədir, doğrudur. Hamısı doğrudur, 2 dənə yanlış var, biri 1, biri də 3. Deməli ki, səhvimiz var, o da cavabımız C bəndi eləmiş olur. İkinci suala baxırıq, deyir, situasiyada nəyə vurulur görək? Qrup işi zamanı ki, şagird arasında anlaşılmazlıq yaranır. Müəllim səbəbi soruşanda şagirdlərdən biri bildirir ki, şagird onun sözünü kəsir, fikrini ifadə etməyə imkan vermir. Digər isə bildirir ki, sinif yoldaşı onunla, onun fikirlərinə hörmətlə yanaşmır. Bu da onu motivasiyadan sağlar. Sinifdə sosial-emosional öyrənmənin prinsiplərini necə tətbiq edərsiniz ki, bu problem yoxdur? Bu problemi həll edəsiniz. Yəni, biz bu nüansı, bu situasiyanı oxuyanda nəyə gözümüzdə canlandırıq? Mütləq uşaqların arasında empatiya yaratmalıyıq ki, özlərini bir-birinin yerinə qoya bilsinlər və bu problemləri həll edə bilsinlər. Gəlin variantlara baxaq. Şagirdləri öz hisslərini ifadə etməyə təşviq etmək, bu onlara sinifdə fikirlərini ifadə etməyə uyğun şəraitin olduğunu hiss etməyə kömək edəcəkdir. Öz hisslərini ifadə etməyə, təşviq etməyə doğru yanaşmadır. Sadəcə öz hisslərini ifadə edir. Biz amma dedik ki, yalnız öz hisslərini ifadə etmək yox, özünü qarşı tərəfin yerinə qoymalıdır. Ona görə A dolğun cavab sayılmır. Natamam cavabdır. Bütün qrupla fəal dinləmə bacarıqlarını inkişaf etdirən müzakirə mühiti yaratmaq və şagirdləri konfliktləri sakitliklə həll edilməsinin səmərəli yol olduğu fikrinə yönətmək. Bütün qrupla olunanda həyatı boyu heç vaxt bu problem həll olunmayacaq. Plus, bütün qrupla müzakirə mühiti yaradır. Bunların problemi müzakirə olunanda daha da problem yaranmış olur. Ona görə yanlışdır. Hər iki şagirdə öz emosiyalarını və fikrini ifadə etməyə, empatiya qurmağa şərait yaratmaq, yəni özünü qarşı tərəfin yerinə qoymaq. Şagirdlərə problemin həlli üçün hər iki tərəfin marağında olan qərarların qəbul edilməsinin uyğun variant olduğunu göstərmək lazımdır. Bəli, bu doğru yanaşmadır. Yəni ki, hər ikisində empatiya yaratmaq, empatiya qurmağa şərait yaratmaq və hər iki tərəfin marağında olan qərarların qəbul edilməsinə uyğun variant olduğunu göstərmək lazımdır ki, onların arasında bu buzlar ərisin. Cavab C bəndidir. Deyil, hər iki şagirdə fərdi yanaşaraq onların sosial-emosional tələbinə uyğun həll yolu təklif etmək, emosiyaların idarə olunması yollarını öyrətmək, empatiya qurmağı tapşırmaq lazımdır. Başdan yaxşı gəldi, ancaq empatiya qurmağı tapşırmaq doğru deyil. Empatiya qurmağa şərait yaratmalıdır. Bir də idarə olunma yollarını öyrətmək yox, istiqamət verməlidir ki, onlar öyrənsinlər. Ona görə yanlışdır.
İki şagird arasında yaranmış konflikti o öyrənmə situasiyası kimi istifadə etmək, bunu digər şagirdlərə müzakirə etmək və bununla da gələcəkdə yarana biləcək konfliktlərin qarşısını almağa nail olmaqdır. Elə bilin ki, bunların arasında olan problemi uşaqlara, digər şagirdlərə nümunə kimi göstərir. Bu da onların arasında bərabər imkanların yaradılmasını pozur. Ona görə cavabım C bəndi oldu. 3-ə baxırıq. Müəllim şagirdlərə şəklə baxaraq rəssamın ötürmək istədiyi emosiyaları əks etdirən mətn qurmağı tapışır. Baxın, şəklə baxaraq bir işi görürsə, yəni ki, əlimizdə bir məfhum var, onun üzərində iş icra etməliyik. Mətn qurmağı tapışırıq. Onda tətbiq olur. Yəni B bəndi. Amma burada şəkil olmasaydı, sadəcə müəllim desəydi ki, sadəcə bir mətn qurun, öz emosiyalarınızı əks etdirən mətn qurun, o zaman yaratmaq olardı. Düzdür, variantda yaratmaq yoxdur. Yəni siz beyninizdə canlandırın ki, olan bir məfhum üzərində iş icra olunursa bu tətbiqdir. Tətbiq etmək mərhələsi olur. Olmayan bir məfhum üzərində iş icra edirəmsə bu yaratmaq olur. Burada da cavabım B bəndi olmuş oldu. 4-ə baxırıq. Dərs zamanı bir neçə şagird müəyyən aralıqda dərsə keçir və bu proses digər şagirdlərin diqqətini yayındırdığı üçün öyrənmə prosesinə mənfi təsir edir. Verilənlər arasında müəllimin hansı fəaliyyəti bu prosesin təkrarlanmaması üçün səmərəli həll yolu ola bilər? Baxaq. Dərsə keçən şagirdlərə qiymətləndirmə meyarlarını yenidən izah etmək. Bu gözəl addımdır. Ancaq dərsə gecikən uşaqlara yox, ümumiyyətlə şagirdlərə qiymətləndirmə meyarını izah eləmək olar. Sadəcə bu situasiya ilə bağlı yanaşma deyil. Dərsi başa düşməyən şagirdlərə, yəni dərsi başa düşməyən şagirdlərə, məqsədi bilməyənlərə biz qiymətləndirmə meyarını əvvəlcədən deyə bilərik. Ona görə bu situasiya ilə bağlı deyil. Dərsin hər mərhələsində refleksiya aparmaq doğru yanaşma deyil. Hər mərhələdən sonra onu öyrənib öyrənmədiyini yoxlamaq düzgün yanaşma olur. Refleksiya bir mərhələdə olur, hər hansı bir mərhələnin sonunda aparılır. O da əsasən refleksiya sonda aparılır. Amma hər mərhələnin yox, istənilən bir mərhələnin sonunda aparıla bilər. Hər mərhələnin sonunda olsa doğru alınmır. Hər mərhələdə qiymətləndirmə olunur. Qiymətləndirmə əsasən sonda, yəni iş yekunlaşandan sonra, hər hansı bir mərhələdə işi tamamlayandan sonra refleksiya edir. Refleksiya qiymətləndirmədir. Öyrənilənlərin beyində inkişafı deməkdir. Sinif qaydalarına riayət etməyin vacibliyini şagirdlərlə yenidən müzakirə etmək lazımdır. Bəli, çünki fikir verin, dərs zamanı uşaqlar dərsə gecikirlər, uşaqlar digər şagirdlərin diqqəti yayınır. Yəni ki, sinif qaydalarına riayət etmirlər və bunu da yenidən nəzərdən keçirmək üçün müəllim sinif qaydalarına riayət etməyin vacibliyini şagirdlərlə yenidən müzakirə etmək qərarına gəlir ki, belə hallar bir də təkrarlanmasın. Cavab C bəndidir. Sinif prosedurlarını şagirdlərlə yenidən tərtib etmək yox. Yəni sinif prosedurlarını tətbiq etsən sadəcə şagirdlərlə ona əməl etməlidir. Yəni yenidən tərtib etmək düzgün yanaşma deyil. Sinif prosedurlarını şagirdlərlə yenidən tərtib etmək. Onlar da özlərinə xeyr olanı deyəcəklər ki, müəllim bizə belə xeyirli belə deyək. Yəni onlarla tərtib etmək yox, sadəcə onları yenidən xatırlatmaq olsaydı olardı. Sinif prosedurlarını şagirdlərə yenidən xatırlatmaq olsaydı olardı. Ona görə burada cavab da elə yanlışdır. Dərsə vaxtında gələn şagirdləri gecikənlərə nümunə göstərmək, bu da bərabər imkanların yaradılması inklüzivliyi pozmuş olur. Yanlışdır. 4 səbəbi. 5-ə baxırıq. Doğru fikirlərin sayını müəyyən edin deyir. Şagirdlərdə empatiya hissinin formalaşmasına şərait yaradan iş formalarından biri cütlərlə işdir. Çünki özünü qarşı tərəfin yerinə qoyur. Yanlışdır bu. Hamı məni ağıllı bilir. Ona görə də hər gün dərsə hazır olmalıyam düşüncəsi mənəvi inkişaf nəzəriyyəsinin individualizm yox, qəbul olunma mərhələsinə aiddir. Yəni ki, özünü üçüncü şəxs tərəfinə göstərməyi sevir. Üçüncü şəxsin fikri onun üçün önəmlidir. Bu da yanlışdır. Özünü qiymətləndirmə şagirdlərin qarşılıqlı rəy verməklə inkişafına xidmət edir. O yoldaş qiymətləndirməsi qarşılıqlı rəydə olur, amma özünü qiymətləndirmə metakognitiv biliyə aiddir. 3-də yanlışdır. Müəllim şagirdin nə irəliləyişini qeyd edir, nə onun zəhmətini dəyərləndirir, nə də səhvlərini düzəltmək üçün istiqamət verir. Fikrində sinfin pedaqoji prosesinin fəaliyyətin stimullaşdırılması adlı tələbi pozulub doğrudur. Çünki demişdim ki, idi hardadır? İ irəliləmə, d dəyərləndirmə, i istiqamət. İrəliləmə, dəyərləndirmə, istiqamət stimullaşdırmadadır. Həmçinin rəy vermək, səmərəlilik,
Bunlar stimullaşdırmadadır. Doğrudur, bir doğrumuz var. Hələ ki diaqnostik qiymətləndirmə şagirdlərin öyrəndiklərini, nə dərəcədə tətbiq edə bildiklərini ölçür. Ölçən demişdik kimdir? Summativ qiymətləndirmə. Ona görə 5-i çıxırıq. Nə dərəcədə tətbiq edə bildikləri, öyrəndikləri, əldə etdikləri, mənimsədikləri fikirləri summativ aiddir. Plus ölçür sözünə görə də summativ götürülür. Bu da səhvdir. Metakognitiv bacarığa sahib şagirdin metakognitiv bilik artıq məntiqi düşüncə yox, tənqidi düşüncənin inkişaf etmiş formasıdır və bu da ona həm karyera, həm də şəxsiyyətində düzgün strategiya qurmağa şərait yaradır. Yəni, onda tənqidi təfəkkür inkişaf edir, tənqidi düşüncə formalaşır, məntiqi yox. Ona görə bu da səhvdir ki, doğru cavabımız bir dənə 4 idi, o da say istəyir deyə bizdən. Say istəyir deyə bizdən biz yalnız biri götürmüş oluruq. Deməli, burada səhvimiz nə oldu? Birincidə səhv onda oldu ki, fərdi iş yox, cütlərdən iş olmalıdır. İkidə səhv oldu ki, individualizm yox, qəbul olunma olmalıydı. Üçüncüdə səhv oldu ki, özün qiymətləndirmə yox, yoldaş qiymətləndirməsi olmalıydı. Dörd, doğrudur. 5-də diaqnostik yox, summativ olmalıdır. 6-da da məntiqi yox, tənqid olmalıdır. Doğru cavabımız bir dənə 4-dür. O da sinus deyil. 1 götürürük. Cavab A bəndidir. 6-ya baxırıq. Müəllim rus dili dərsində şagirdlərin müxtəlif ölkələrdə insanların yoluxucu xəstəliklərdən qorunma yollarını araşdırmağı və maarifləndirici plakat hazırlamağı tapşırır. Fəaliyyət əsasən müəllim inteqrasiyanın hansı növünü reallaşdırır? Baxın, rus dili dərsində deyirsə, yadda saxlayın ki, dil dərslərində həmişə məzmun xətlər arasında əlaqə olur. Yəni Azərbaycan dili, rus dili, ingilis dili, alman dili, fransız dili bunlarda həmişə məzmun xətlər arasında əlaqə olur. Çünki oxu, yazı, dil qaydaları dinləyə bağlanma. Bunlarla ham 1-45 dəqiqədə dördündən də istifadə eləmiş oluruq. Ona görə mütləq fən daxili olmalıdır. O da cavabımda ya B bəndidir, ya da C bəndidir. İkisindən biridir. Və baxıram ki, plakat hazırlamağı tapşırır. Maarifləndirici plakat da dərsdən əlavədir. Yəni, həyatda tətbiq olunandır. Həyatla əlaqələnmədir. O da fən üstü inteqrasiyadır. Və rus dili dərsi var. Bir də insanların yoluxucu xəstəliklərindən qorunma yolları. Yoluxucu xəstəliklər də biologiya ilə bağlıdır. Xəstəliklər biologiyada olur. Ona görə rus dilindən biologiyanı əlaqələndirir. O da olur fənlər arası. Cavab C bəndi. 7-yə baxırıq. Sorğu və araşdırma əsaslı təlimə aid situasiyaları müəyyən edin deyir. Sualın cavabını təcrübə əsasında müəyyən etmək doğrudur, çünki təcrübə orada önəmlidir. Fərqli fərziyyələrin yaranmasına təkan verən suallar qoymaq doğrudur. Nisbətən çətin və məntiqli mövzulara daha çox önəm verilirsə, bu layihə əsaslı öyrənmədir. Bunu çıxırıq. Müxtəlif dilemmaları müzakirəsi, dilemmalar varsa bu problem əsaslı öyrənmədədir. Tədqiqata yönətmək doğrudur. Sorğu və araşdırma əsaslı öyrənməyə aiddir. Cavab 1-2-5 B bəndi olur. 6-da deyir, informasiyanı uzunmüddətli yaddaşa ötürmək. Uzunmüddətli yaddaş birbaşa təlimdədir. Səviyyə keçməklə nişanlar əldə etmək. Bu oyunlaşdırmaya aiddir. Bal, xal, səviyyə keçməklə nişanlar əldə etmək oyunlaşdırmadadır. Şagirdlərin əylənərək təlim nəticələrinə nail olması bu oyun əsaslı öyrənmədədir. Cavabımız oldu 1-2-5 B bəndi. 8-ci sualda. Bizdən nə istəyir? Hansı rəy konstruktivdir? Biz bilirik ki, konstruktiv rəy motiv edici rəydir, inkişaf etdirici rəydir, idraki yönəlik rəydir, yəni doğru rəydir, müsbət rəydir. Baxaq, həm də istiqamət verən olmalıdır. Stimullaşdırıcı rəy olmalıdır. Hesablamaların doğrudur. Məsələnin şərtini oxuyarkən bütün verilənləri özündə qeyd etsən, hər zaman unutduğun heç nə qalmayacaq. Görürsünüz, müsbət tərəfini vurğuluyor, ondan sonra ona istiqamət verir. Mütləq istiqamət olmalıdır. Konstruktiv rəydir. Hesablamaların doğrudur. Görürsünüz, müsbət fikirdir. Məsələnin şərtini oxuyarkən bütün verilənləri özündə qeyd etsən, görürsünüz, istiqamət verir. Hər zaman unutduğun heç nə qalmayacaq. Deməli, bunun hər zaman unutduğu nə isə olur ki, müəllim ona istiqamət verir. Cavab bəndi doğrudur. B deyir, yazında maraqlı fikirlər olsa da əvvəlcədən sizə təqdim olunan rubrikin birinci meyarına cavab vermir. Bu, neqativ rəydir. Yəni ki, onu həvəsdən salan emosiyalara, düz emosiyalara yönəlirək deyil, sadəcə doğru verilmiş rəy hesab olunmur. Neqativ rəy olur, yanlış rəydir. Səhv cavablarının sayı düz cavablarının sayından çoxdur. Əsasən də mətnə bağlı suallarda çox ciddi səhvlərim var. Diqqətli ol. Bu emosiyalara yönəlirəkdir. Bu, yəni neqativ emosiyalara yönəlirəkdir. Artıq onu həvəsdən salır. Demotive eləyən rəydir.
Müzakirədə fikirlərini aydın ifadə etdin. Əla. Amma yoldaşlarına danışmağa fürsət vermirsən. Keçən dəfə də belə eləmişdim. Belə olmaz. Bu doğru yanaşma deyil, doğru rəy deyil. Çünki şagirdi motivasiyadan salır. Əşyanı səliqəli düzəltmisən, amma bəzi hissələrdə parçaları düzgün birləşdirməmsən. Bura kimi qəşəkdir. Niyə düzgün birləşdirməmsən? Məsələn, onun üzərində çalışsan daha yaxşı olar. Parçaları yerləşdirmək, düzgün yerləşdirmək üzərində çalışsan daha yaxşı olar. Desəydi, effektivə götürərdim. Amma ardınca deyir ki, niyə belə etmisən? Sənə keçən dəfə də bunu demişdim. Görürsünüz, doğru yanaşma deyil. Mənfi rəydi, negativ rəydi, olmaz. Cavabımız A bəndə olur. 9-a baxırıq. Əsərin sənə maraqlı gələn hissəsi hansı idi, nə üçün? Tapşırıq Blumun idraki taksonomiyasının hansı mərhələsinə uyğundur? Baxın, demişəm ki, niyə, nə üçün, nə səbəbə suallarını görəndə bilin ki, maqdır. Yəni, məntiqi təfəkkürü anlamaq, konseptual bilik. Ancaq burada nə üçün cümlənin içində deyil, kənardadır. Əsərin sənə maraqlı gələn hissəsi hansı idi? Sadəcə onu soruşuram. Və nə üçün deyirəmsə artıq mən onu dəyərləndirməyə doğru gedirəm. Fikrini əsaslandırsın, görüm, niyə xoşlayır, niyə xoşlamır, mühakimə eləsin, fikrini yürütsün, əsas-əsası səbəbini gətirsin, münasibət bildirsin. Yəni, nə üçün qıraqda, kənarda, müstəqil şəkildə işlənirsə, bu dəyərləndirməklə bağlıdır. Amma desəydi ki, əsər sənə niyə maraqlı gəlir? O zaman anlamaq olardı. Dediyim kimi, nə üçün cümlənin içində olsaydı anlamaq olardı. Kənardadırsa bu dəyərləndirməkdir. Cavabım C bəndə olur. 10-cu da. Universitetə hazırlaşan 11-ci sinif şagirdi. Hər gün çantasında onsuz da sən heç nəyə nail ola bilməyəcəksən. Cümləsi yazılmış vərəq tapır. Bu hal dəfələrlə təkrarlanır. Məlum olur ki, bunu şagirdin ən yaxın rəfiqəsi edirmiş. Yazını da zarafat olsun deyə yazırmış. Sinifdə belə hal baş verərsə, verilənlər arasında müəllimin atdığı hansı addım effektiv hesab edilə bilər. Deməli, burada bir bullying var. Psixoloji təzyiq var. Baxaq. Müəllim bullying-i edəni həmin dəqiqə cəzalandırmalıdır ki, başqalarına da dərs olsun. Bu doğru yanaşma deyil, məsələnin həlli deyil. Digərlərin yanında cəzalandırsan, o istər-istəməz digər uşaqlarda travma yarada bilər. Müəllim ümumi iclas çağırmalı, bullying edəni müzakirəyə çıxartmalı və valideynləri direktora yönəltməlidir. İnanın ki, qarışqa bombolar olmaz. Yəni, ümumi iclas eləmək düzgün yanaşma deyil, xüsusi iclas eləyə bilər, həmən valideyni çağıra bilər, həmən şagirdin valideyni. Amma ümumi iclas doğru yanaşma deyil, problem daha da böyüyər. Müəllim bullying edənə qarşı eyni hərəkəti nümayiş etdirilməsinə şərait yaratmalıdır. Bu da heç doğru yanaşma deyil ki, o zaman daha da vəziyyət gərginləşər. Ona edənə qarşı da bunu edirsə, müəllim də elə bir problemin içində olmuş olar. Bu düzgün addım deyil. Məsələnin həlli deyil. Müəllim bullying edənlə söhbət edib, bu hərəkətin səbəbini araşdırmağa çalışmalı, onu psixologa yönətməlidir. Mütləq müəllim psixologla birgə əməkdaşlıq şəklində işləməlidir. Bəli, psixologa yönləndirməli və araşdırmağa çalışmalıdır ki, görək bunun səbəbi nədir. Cavabımız D bəndə olur. Y-də isə deyir ki, müəllim bullying edənin ailəsi ilə danışıb, onun problemlərini müəyyənləşdirəndən sonra xoşluqla sinifdən uzaqlaşdırmasını təklif etməlidir. Xeyr, yəni sinifdən uzaqlaşdırmaqla uşaqda o problem həll olası deyil. Ona görə bu açar yol hesab olunmur. Müəllim sadəcə düzgün şəraitə istiqamətləndirməlidir şagirdləri. 11-ci sual. Özünü qiymətləndirmənin hansı yanlışdır deyil. Özünü qiymətləndirmənin aparılması şagirdə metakognitiv bacarığı inkişaf etdirir. Doğrudur. Çünki özünü qiymətləndirmə artıq metakognitivlikdə tənqidi təfəkkürün formalaşmasıdır. Təlim nəticəsinin fəaliyyət hissəsi şagirdin fəaliyyətini əks etdirməli və ölçülə bilən olmalıdır. Bəli, ölçülə bilən odur ki, yəni taksonomiya feillərinin içində olan feillər olsun, təlim nəticəsinin içindəki uşaqlar 1-45 dəqiqədə onları həyata keçirə bilsinlər. Problem ölçülə bilməyən feillər olmaz çünki. Problem həll etmə bacarığı hər kəsdə inkişaf etdirilməlidir. Çünki bu həyati bacarıq istənilən sahədə çox vacibdir. Bəli, problem həll etmə, çünki motivasiyada, bütün məsələlərdə, bütün iş üsullarında problem həll etmə bacarığı olur. Ona görə müəllim bütün şagirdlərdə bunu inkişaf etdirməlidir ki, onlar hər hansı bir problemi asanlıqla həll edə bilsinlər.
Məntiqi təfəkkürün daha çox inkişaf etdirilməsi şagirdə problem həll etmə, təhlil etmə kimi bacarıqlar formalaşdırır. Əksinə, tənqidi təfəkkürün inkişafı problem həll etməni daha da zənginləşdirir. Təhlil etmə bacarığını, yadınızda taksonomiyada deyirdim, təhlil etmə, T-T, tənqidlə təhlil etmə birlikdə işlənir. Çünki ikisi də analiz eləməni çox sevir. Həmçinin dəyərləndirmə mərhələsi də bura aiddir. Ona görə burada məntiqi yox, tənqid olmalı idi. Yaradıcı düşüncəyə malik olan insanlarda tənqidi təfəkkür də yüksək inkişaf etmiş olur və onlar problem həllinə yeni yanaşma nümayiş etdirirlər. Bəli, yeni yaradıcı düşüncəsi olan insanlar özlərin unikal variantlarından əlavə problemləri həll eləməkdə, yeni yanaşma ortaya qoymaqdan əlavə vəziyyətə tənqidi yanaşıb mənfi müsbət tərəflərini mühakimə eləyə bilirlər. 11D bəndi. 12-yə baxırıq. Doğru fikirləri seçin, deyir. Müəllimin dərsdə şagirdlərə rəqəmli qiymət yazması summativ qiymətləndirmənin tələbinə əməl etdiyindən xəbər verir olmalıdır. Əməl etmədiyindən yox. Çünki rəqəmli qiymət summativdir. İnsan yalnız öz övladına qarşı deyil, bütün insanlara qarşı da rəhimli və köməksevər olmalıdır. Ki, mənəvi inkişaf nəzəriyyəsinin universal etik prinsipləri mərhələsinə aiddir. Bəli, insan həyatı onlar üçün daha önəmlidir. Ki, doğrudur. Sosial-emosional öyrənməyə görə şagirdlərə qapalı yox, açıq tipli suallar verməklə başqalarının hisslərini anlamağa yönətmək lazımdır. Çünki empatiyanın, motivasiyanın, münasibətlərin idarə olunmasında açıq suallar olmalıdır. Qapalı yox, 3 yanlışdır. 3-2-1 Çıxış bileti, refleksiya, bibö, cümlə kökləri adlı iş üsulları şagirdlərin anlama bacarığını və maraqlarını ölçmə imkanı verən üsullardır. Bəli, hamısı refleksiya mərhələsində aparılır. Yəni, çıxış biletidir, 3-2-1-dir, bibödür, cümlə kökləri. Bunlar hamısı yəni, refleksiya mərhələsində aparılan üsullardır. Doğrudur. Sonra cavabımız deməli 2-4-dür, o da yebəlindir. Amma yenə də davam edək. Fövqəladə hadisələr zamanı ilkin yardım göstərmək fikri bədən kinestetik və məkan vizual adlı zəkə növlərinə sahib şagirdlər üçün maraqlı olar. Fövqəladə hallar zamanı ümumiyyətlə ilkin yardım eləmək bədən kinestetik aiddir, yəni hərəkət var. Bir də şəxslər arasında aiddir, yəni insanlar arasında münasibəti formalaşdıran intellekt aiddir. Məkan vizualla bağlı burada məqam yoxdur. 5 yanlışdır. Müəllim dərsləri öyrənməkdə çətinlik çəkən şagirdləri, təlim nailiyyətləri yuxarı olan, aşağı yox, yuxarı olan şagirdlərlə əməkdaşlıq şəraitində fəaliyyətə cəlb edib onların inkişafını təmin edir. Bəli, yəni biraz yuxarı, təlim nailiyyəti yuxarı olan şagirdlərlə bir oturdur ki, və yaxud da onlarla əməkdaşlıq etməsinə zəmin yaradır ki, o da onlara baxıb daha da həvəslənsin və onlara istiqamət versin. 12-də cavabımız Y bəndi olmuş oldu. 13-ə baxır. İnklüziv sinifdə autizm spektrlı şagird var. Bu şagird təlim prosesində tapşırığı yerinə yetirməyə maraq göstərmir. Sinifdə gəzir, fikrini bir yerə toplamır. Verilənlər arasında təlim prosesində müəllimin onunla daha məqsəd uyğun davranışını müəyyənləşdirir. Müəllim məktəbin psixoloqunu prosesə cəlb etməli. Bəli, bu doğru yanaşmadır. Psixoloqu cəlb eləməlidir, doğrudur. Onun hər gün dərslərdə iştirak etməsini təmin etməlidir. Xeyr. Hər gün iştirak etmək vacib deyil, amma cəlb eləməyə doğrudur. Müəllim şagirdin valideynini təlim prosesinə cəlb etməli, bu doğrudur. Hər zaman onun şagirdlə birlikdə sinifdə oturmasına şərait yaratmalıdır. Hər zaman fikri yanlışdır, amma digər fikir doğruydu. Yəni, birinci dediyimiz fikir doğrudur, ikinci fikir yanlışdır. Sonra C bəndində müəllimin şagirdə verdiyi tapşırıqları fərqli etməlidir. Müəllim şagirdə verdiyi tapşırıqları fərqli etməlidir ki, şagird tapşırığı yerinə yetirməyə maraqlı olsun. Yəni, müəllim differensial təlimi formalaşdırmalıdır, təlimdə bərabər imkanların yaradılmasına zəmin yaratmalıdır, inklüzivliyi nəzərə almalıdır, ayrı seçkilik yaratmamalıdır ki, yəni fərqli tapşırıqlar verərək onların fikrini cəlb etməlidir. Cavab C bəndidir. Müəllim şagirdi təlim prosesinə cəlb etmək üçün onu ən birinci sırada oturtmalı və davranışını daima nəzarətdə saxlamalı. Birinci sırada oturda bilər, amma davranışı daima nəzarətdə saxlamaq bu doğru yanaşma deyil. Sonra müəllim şagirdlə çox ünsiyyət qurmalı, tez-tez onu tərifləməli və onun dərsdə səs salmaması üçün çalışmalıdır.
Şagirdlə çox yox, amma ünsiyyət qurmalıdır. Tez-tez yox, arada tərifləmək olar. Yəni, burada yanlış olan bu tərz hərəkət zərfləridir, zaman zərfləridir. Yəni, Y bəndində çox ünsiyyət, tez-tez tərifləmək yanlışdır. A bəndində hər gün iştirak etmək yanlışdır. B bəndində hər zaman yanlışdır. D bəndində daima nəzarəti saxlamaq yanlışdır. Ona görə cavabımız C bəndidir. Fərqli tapşırıqlar verməlidir, fərqli strategiyalar qurmalıdır ki, onların da marağını cəlb eləsin. 13 C bəndi oldu. 14-cü suala baxırıq. Yanlış fikirləri müəyyən edin deyil. Kipling modeli, yəni 4M1KH üsulu problemlərin həllində yaradıcı düşüncəni formalaşdırır. Həmçinin Golden Circle 3N üsulu da buna aiddir. Doğrudur. Diferensiallaşma və scaffoldingin ortaq xüsusiyyəti üzr istəyirəm, müxtəlif şagirdlərin eyni təlim nəticəsində çatmasına nail olmaq. Mən həmişə deyirəm ki, diferensiallaşma ilə scaffoldingin iki ortaq xüsusiyyəti var. İkisi də çatır. Nəyə çatır? Biri məqsədə çatır, biri hədəfə çatır. Yəni, ikisinin də ortaq cəhəti budur. Məqsədə çatmaq və hədəfə çatmaq. Deməli ki, doğrudur. Üçdə deyir, formativ, summativ qiymətləndirmə nailiyyəti yüksəldir. Nailiyyəti yüksəldən yadınıza saxlayın ki, formativdir. Amma nailiyyəti müəyyən etmək summativdir. Nailiyyəti qiymətləndirmək summativdir. Nailiyyəti ölçmək summativdir. Nailiyyəti yoxlamaq summativdir. Amma nailiyyəti yüksəltmək formativ aiddir. 3 yanlışımız 3-dür. 4-də deyir, bullyingi yalnız məktəbdə deyil, istənilən yerdə müşahidə etmək olar. Doğru fikirdir. Fəaliyyət multikulturalizm mövzusunda araşdırma aparmaqdır. Yəni layihə əsaslıdır. Müəllim şagirdlərə məlumat əldə etmək üçün video mühazirə təqdim edir və qeydlər əsasında araşdırma aparmağı tapşırır. Baxın, mühazirə ənənəvi təlimdədir, müzakirə usullardır. Şagirdləri layihə işləməyə sövq edəməlidir. Yanlış 5-dir. 3-5. Sonra nə deyir? Diferensiallaşma və scaffoldingin ortaq cəhəti şagirdə olduğu yerdən hədəfə çatdırır. İncə deyil, məqsədə çatmaq və hədəfə çatmaq. Doğrudur. Diagnostik qiymətləndirmə, təlim prosesini hər hansı aralıq mərhələlərində aparılır. Yəni, unitlər bitəndə, unitlərin əvvəlində də aparır, digər unitdən əvvəl aparırsan ki, uşaqlar həmən unitlə bağlı nə öyrəndir? Olar. Məktəb əşyalarının dağıdılması, sındırılması, qırılması, uğurlaması qeyri-fiziki yox, fiziki bullying aiddir. Yanlışdır, cavabımız olur 3, 5 və 8. 15-ci suala baxırıq. Az müddətdə daha çox şey öyrənmək üçün ən rahat yol hansıdır? Fikir verin. Ən rahat yol, daha çox şey, ən, daha sözlərini harada gördünüz? Bilin, təhlil etməkdir, yaddan çıxartmayın. Az müddətdə daha çox şey öyrənmək üçün özün üçün rahat yol hansıdır? Burada, yəni, daha ən sözləri avtomatik onun analiz eləmək, təhlil etmək mərhələsi olduğunu vurguluyor. Bunu yaddan çıxartmayın. Qaydanı daha ən sözləri həmişə təhlil etmədəli. 15 ona görə A bəndidir. 16-ya baxırıq. Səncə, Benjamin Franklin niyə bu qədər məşhurdur? Fikrini əsaslandır. Səncə deyirsə, bu dəyərləndirmədir və yaxud da yaratmaq olar. Ancaq artıq məlumatı veribdir, Benjamin Franklini veribdir, mən yaratmağı götürəmərəm. Çünki Benjamin Franklin niyə məşhur olmasından bağlı sual verir. Baxın, buradan deyəsiz müəllim, niyə sualı var, niyə anlamaq götürmürüm? Çünki mən demişdim, niyə, nə səbəbə, nə üçün? Maka aiddir. Mən deyək dəfə qura anlamaq konseptual bilir. Amma cümlənin bunu sualla verir. Plus, desəkdir ki, Frank sualla verə bilər, düzdür. Amma sonunda fikrini əsaslandır sözünü görən kimi biz dəyərləndirməyə götürürük. Amma desəkdir ki, səncə yox, Benjamin Franklin niyə bu qədər məşhurdur? Desəkdir, mən bunu anlamaq götürərdim. Səncə sözünlə fikrin əsaslandırır sözü, avtomatik onu dəyərləndirməyə aparır. Eləcə səncə olsa o yaratmaq da dəyərləndirmək də olardı. Çünki bizim fikrimiz istəyir. Amma fikrin əsaslandırmaq dəyərləndirməklə bağlıdır. Ona görə 16 seydir. 17-ci suala baxırıq. Müəllimin dəfələrlə xəbərdarlıq etməyinə baxmayaraq, şagird telefonla oynayır və dərsin gedişinə mani olur. Hansı addım problem həll etmək üçün səmərəlidir? Baxaq, şagirdin telefonu əlindən almaq və qaytarmayacağınızı demək. Bu, doğru yanaşma deyil, əksinə agresiya yaranır şagirdə. Şagirdlərə və müəllimə hörmətsizlik etdiyi üçün şagirdə danlamaq. Bu da agresiya yarada bilər, doğru deyil. Şagirdə əlavə tapşırıq verməklə cəzalandırma tədbiq etmək. Bəli, yəni arzu olunmayan bir işə cəza verirsən.
behaviorizm nəzəriyyəsindən bağlıdır bu fikir. Yəni uşağın hər hansı bir mənfi işinə, yəni hər hansı bir arzu olunmayan bir iş görübdür, sən ona cəza verirsən, əlavə tapşırıq verməyən, yəni, əlavə iş verirsənsə müsbət cəzalandırma olur. Amma sən onu nədənsə məhrum etsəydin, onda mənfi cəzalandırma olardı. Yəni bu behaviorizmlə bağlıdır, 17-ci bəndidir. Düzdür, nəzəriyyə ilə bağlıdır, amma sırf nəzəriyyə ilə də seçilməyə bilər. Yəni hər hansı məntiqlə də tapmaq mümkündür. Davranışın səbəblərini anlamaq üçün fərdi söhbət aparmaq və birlikdə özü üçün qaydalar təyin etmək. Baxın, fərdi söhbət aparmaq gözəl fikirdir. Ancaq birlikdə özü üçün qaydalar təyin etmək, o özünə nə xeyirdir, onu o qaydanı tərtib eləmiş olar. Yəni bu yanlışdır. İkincisi də yanlışdır, amma birincisi də doğrudur. Sinifdə telefon işlətmək olmaz qaydasını qoymaq, şagirdlərin marağına xidmət edən tapşırıqlar vermək. Ümumiyyətlə, qaydaların içində mən demişəm, olmaz sözü, inkar şəkildisi olmamalı. Sinifdə telefon işlətmək olmaz demək olmaz. Yəni, sinifdə məsələn, telefonunuzu dərsdən sonra evdə istifadə etmək lazımdır. Kimi fikirlər, qaydalar qoymaq lazımdır. Yəni, sinifdə istifadə etmək olmaz yanaşması doğru deyil. Məsələn, telefona yalnız zəng gələndə cavab vermək verə bilərsiniz. Kimi qaydalar təyin etmək lazımdır. Burada olmaz gəlməsi yanlışdır. Qaydada inkar şəkildici olmur və deyir, şagirdlərin marağına xidmət edən tapşırıqlar vermək. Bu, doğru yanaşmadır. İkinci hissə doğrudur. Amma birinci hissə yanlışdır. Ona görə cavabımız C bəndi olmuş oldu. Yəni, şagirdə əlavə tapşırıq verməklə cəzalandırma tətbiq etmək. Yəni, əlavə tapşırıq vermək odur ki, məsələn, dərsdən sonra qal, otağı təmizlə, lövhəni sil. Yəni, əlavə tapşırıq vermək və yaxud da hər hansı bir çalışmada verə bilər ki, əlavə otur bunu işlə. Yəni, dərslə də bağlı verə bilər, siniflə də bağlı əlavə tapşırıq verə bilər. Yəni, burada məhz vurğulamayıb ki, çalışma verin, əlavə hər hansı bir işlə tapşıra bilər. 17-ci bənd. 18-ə baxırıq, doğru fikirlərin sayını müəyyən edin, deyir. Baxaq. 18-ci sualda deməli, doğru fikirlərin sayını müəyyən edin, deyir. Birinci də deyir ki, şagird müəllimə özü hazırladığı və standartlara cavab verən dronu təqdim eləyir. Bu, psixomotor sahənin artikulyasiya mərhələsidir. Çünki yeni bir şey yaratmaq, yeni bilik əldə etmək, baxın, özü hazırladığı deyil. Nə isə əlaqələndirib, calayıb, ardıcıllıq yaradı və yeni bir şey əldə edib. O da artikulyasiya olur. Doğrudur bu. Bir doğrumuz var hələ ki, əli qrup işində nəinki yoldaşlarına kömək edir, həmçinin onlara problem həllində yeni yollar göstərir. Yoldaşlarınla bağlıdırsa bu xarakterizə etmək yox, dəyərləndirmə mərhələsi. Çünki yoldaşa kömək dəyərləndirmə mərhələsindədir. Xarakterizə etmək artıq ən üst səviyyədə olandır, hər şeyi asanlıqla edə biləndir. Bu doğru yanaşma deyil. Ona görə ki, dəyərləndirmədir. Üçüncüyə baxırıq. Tarixi janrda rəsim və ya portret çəkmək üçün nələri nəzərə almaq daha vacibdir? Daha sözü dedim, ən sözü, daha sözünü harada gördük? Təhlil etmə mərhələsi götürdük. Anlamaq yox, amma konseptual biliklə tənqidi təfəkkür doğrudur. Daha sözünü harada görürüz? TTN-i, təhlili və tənqidi təfəkkürü axtarmalıyıq. Və bunlarda sadə fikir olmadığına görə, sadə məlumat olmadığına görə, həm rəsimlə, həm portret çəkməklə bağlı məlumat əldə elədiyimizə görə konseptual bilik olur. Deməli, 3 yanlışdır. Konseptualla tənqid olar, amma anlamaq yerinə təhlil olmalıdır. Dördüncüyə baxırıq. Dördüncüdə deyir ki, şagirdlərə qiymətləndirmə meyarlarının sonda verilməsi yox, əvvəlcədən verilməlidir. Əməkdaşlığın effektiv şəkildə təşkilinə vacib rol oynayır. Ümumiyyətlə, meyarlar əvvəlcədən verilməlidir, sonda verilmir ki, əvvəlcədən verilir ki, sonda istədiyimiz nəticəni əldə edə bilək. Bu da yanlışdır. Mental olaraq özünü bloklamaq fikri Ganyenin öyrənmə şərtləri nəzəriyyəsinə aiddir. Xeyr, Carl Dweck-in düşüncə tərzi nəzəriyyəsinə aiddir. Mental olaraq özünü bloklayırsa, o qapalı düşüncə tərzindədir. Ona görə bu da yanlışdır. Altıncı da deyir ki, müəllim qiymətləndirməni interaktiv oyun şəklində aparmaq qərarına gəlir. Tapşırığı tərtib edərkən o, keçmədiyi mövzulara aid suallardan da istifadə edir. Müəllim qiymətləndirmə prinsiplərindən etibarlıq tələbinə riayət etməmişdir. Burada uyğunluq olmalıdır. Nəyə görə? Çünki keçmədiyimiz mövzularla bağlı sual salırıqsa, bu uyğunluqdur. Amma eyni mövzudan sual
sual salırıqsa bu etibarlıq olur. Ona görə bu da yanlışdır. Cavab bir cənənə olur. Bir doğru fikirlərin sayını istəyir. O da birinci idi, birdi cavab D bəndi. 19-cu suala baxırıq. Deyir ki, iki şagird arasında konflikt yaranmışdır. Müəllim konflikti araşdırarkən məlum olur ki, şagirdlərdən biri həmişə digərinin kitablarını gizlədir və onu başqalarının yanında pərt edir. Sinifdə yaranmış bu problemi həll etmək üçün verilənlər arasında müəllimin atacağı hansı addım səmərəli hesab edilir? Şagirdlə danışmamış konflikt yaradan uşağın valideynini məktəbə çağırmaq olmaz. Şagirdlə valideynini məktəbə çağırmaq olar. Amma şagirdlə danışmamış fikri burada yanlışdır. Şagirdlə danışandan sonra çağırmaq mümkündür. A yanlışdır. Sinif iclası keçirmək və şagirdin məsələsini ümumi şəkildə həll etmək düzgün yanaşma deyil. Sinif iclası keçirə bilərsən sadəcə xüsusi şəkildə həmin valideynin özünü çağıraraq danışmaq lazımdır. Bu da yanlışdır. Konflikt yaradan şagirdlə fərdi şəkildə söhbət etmək və problemin həllinin onun özünün təklif etməsinə şərait yaratmaq lazımdır. Bəli, doğru yanaşmadır ki, yəni sənin özün buna necə həll yolu təqdim edirsən, sən mənim yerimdə olsan necə həll edərsən, sənin özün buna necə həll yolu təklif edərsən kimi fikirlər demək lazımdır və mütləq şəkildə fərdi şəkildə yanaşılmalıdır. Ümumi şəkildə yox. Görürsünüz, fərdi şəkildəni burada dönə-dönə vurğulayıb ki, konflikt yaradan şagirdlə fərdi şəkildə söhbət olunmalıdır və problemin həllini onun özünün təklif etməsinə, görürsünüz, fərdi şəkildə və onun özünün təklif etməsinə şərait yaratmalıyıq. Bu da doğrudur. Konflikt yaradan şagirdin problemlərini müəyyənləşdirmək, bu da olar, amma heç kəsə məlumat vermədən bu barədə direktorla danışmaq bu yanlışdır. Birinci hissə doğrudur. Konflikt yaradan şagirdin problemi müəyyən etmək doğrudur. Amma heç kəsə məlumat vermədən bu barədə direktorla danışmaq bu yanlış yanaşmadır. Çünki valideynlə danışmaq lazımdır. Çünki direktor deyə bilər ki, bəs valideynlə danışmışsan, yoxsa yox. Heç kəsə demirsən, düz birbaşa direktora müraciət edirsən, bu yanlışdır. Valideynlə bu belə deyək də, birinci valideynlə danışmazdan sonra məktəb direktor müavininlə, rəhbərliklə, yəni sonda direktora deyə bilərsən, birbaşa direktor yanlışdır. Subordinasiyanı qorumaq lazımdır, yəni. Konflikti olan şagirdləri özləri istəməsələr də barışdırmaq və bir daha sinifdə problem yaratmamalarını tapışırmaq. Bu da yanlışdır. Özləri istəməsələr də sözü düzgün yanaşma deyil. Çalışmalıyıq ki, onlarda empatiya yaradaq ki, belə hallar bir də olmasın. Özləri istəməsələr də barışdırıb, sonra da ardınca avtoritar üslub tədbiq edib, problem yaratmamalarını tapışırıq. Bu da yanlış yanaşmadır. Sadəcə konflikt yaradan şagirdin özünə tək və tək söhbət edib, problemə onun özünün necə hətta yol tapacağını, necə problemi həll edə biləcəyini ondan da soruşmaq lazımdır və təklif etməsinə şərait yaratmaq lazımdır. Ona görə 19 seçilir. Və nəhayət 20-ci sual. Layihə sənə nə üçün maraqlı gəldi? Görürsünüz, nə üçün kənarda deyil. Nə üçün kənarda olsaydı dəyərləndirmək olardı. Layihə sənə nə üçün maraqlı gəldi? Mən onu anlamalıyam ki, deyə biləm. Mak olur. Məntiqi təfəkkür anlamaq konseptual biri. Ona görə də cavabımız yebəndidir. Bu qədər, uğurlar.